Bakıda isə zəncirvari yol qəzası baş verib. 4 avtomobilin toqquşması ilə 4 nəfər xəsarət alıb. Nərimanov rayonunda Jeep, VAZ-2107 və 2 Mercedes markalı avtomobillər toqquşub. Qəza nəticəsində avtomobillərdə olan 4 nəfər xəsarət alıb. Hadisə Fətəli Xankovski, Əhməd Rəzəli Küçər hərəkəsində olmuşdur. İlkin ehtimala görə sürücülərdən hazırda biri svetoforun qırmızı obyektindədir. Hava şəraitində əlaqədar olaraq ola bilər ki, bir balaca svetofor xəttində işıqfor işləyir. Yaralılar təcili tibbi yardım avtomobili ilə xəstəxanaya çatdırılıblar. Ruqiyyə Dadaşova və Nicat Ağamaliyevə stasionar müalicə təyin edilib. Digər iki nəfər isə tibbi yardımdan sonra ambulator müalicə üçün evə buraxılıb. Deformasiya uğrayan avtomobillər cərimə meydançasına aparılıb. Faktla bağlı Nərimanov rayon polis idarəsində araşdırma aparılır.